Su qovuşanın azad edilməsi nəticəsində Tərtər çayında suyun artması Bərdədə suvarma işlərini daha da yaxşılaşdırıb. Belə ki, bu çaydan sol sahil kanalı vasitəsilə Şatırlı və Qaramanlı arxlarına yenidən su ötürülməsi mümkün olacaq. Məlum olduğu kimi bilirsiniz, bundan əvvəl bizim yuxarı Qarabağ kanalından yuxarı sahələrimiz, yəni Tərtər çay vasitəsilə götürdüyümüz sahələrdə su qıtlıqlarımız çox olurdu. Bütün ərazilər demək olar ki, artesanlar vasitəsilə suvarılırdı. Artesanlarla da suvarma bilirsiniz ki, maya dəyəri çox baha başa gəlir. Həm nasos aqregatların xərci, dübarə enerji xərcləri, bundan əlavə artesanda olan minerallıqla, o zənginliyi, Tərtər çayında olan zənginliklə bir deyil. Çox şükür ki, Ali Başkomandanımızın rəhbərliyi ilə müzəffər ordumuz su qovuşanı işğaldan azad elədi. İşğaldan azad olunandan sonra hal-hazırda biz Tərtər çayından sol sahil kanalı ilə Şatırlı arxına, Qaramanlı arxına su götürürük. Əhalini su ilə hal-hazırda təmin edirik. Rayon sakinləri bildirir ki, ermənilər su qovuşanı zəbt etdiyi üçün illərdir Tərtər çayında su qıtlığı olub. Lakin indi çayın bolsul olması həm içməli, həm də suvarma suyuna müsbət təsir göstərəcək. Bərdə cəmaatı bax belə şeyə görə, bu suyun gəlişinə görə çox sevinirik. Allah Möhtərəm Prezidentimiz, baş komandamızın canını sağ eləsin, əsgərlərimizi, şəhid ailələrini də Allah rəhmət eləsin, bütün əsgərlərimizi də canını sağ eləsin ki, bugünkü günü biz gördük. Xatırladaq ki, suvarma işlərinin yaxşılaşdırılması üçün 2020-ci ildə 196 hidroqurğu, 48 ədəd hidropost cari təmir olunub. Həmçinin 7 ədəd nasos stansiyanın birində əsaslı, 6-sında isə cari təmir işləri görülüb. Kürçay üzərində yerləşən 1 ədəd üzən nasos stansiya istifadəyə verilib, 1200 metr torpaq məcralı kanal beton üzlüyə alınıb və 1 kilometr uzunluğu olan beton kanal cari təmir olunub. Bundan başqa 670 kilometr uzunluqda kanal lil və çöküntüdən təmizlənib. Rayonumuzda 10646 hektar bu il 2020-ci ildə pambıq əkilmişdi. Çox şükür ki, bu günlərdə məhsul yığımı davam edir, hava şəraiti imkan verir. Hal-hazırda 34220 ton pambıq yığılıb təhvil vermişdi. Baxmayaraq hələ 600 hektar birinci üzdən, 5100 hektardan yuxarı ikinci üzdən pambıq sahələri yığılmamış durur. Məhsuldarımız yüksəkdir, daha da keçən ilkindən də yüksək səviyyədə gözləyirik məhsulu. Bu illəri 2020-ci ildə payızlıq əkinlər nəzərdə tutulan bizim idarənin xətti ilə suvarılan sahələrdə 8211 hektar nəzərdə tutulub ki, taxılda payızlıq bitkilər əkiləcək. Ondan 6248 hektar əkilib və suvarılıbdır. Suvarmamız davam edir, şükür Allah, heç bir çətinliyimiz yoxdur. Ümumiyyətlə, Bərdə rayonu üzrə əkin sahələrinin suvarılması üçün 1372 kilometr uzunluğunda suvarma kanalları mövcuddur. Bunun 263 kilometri beton üzlüyülü, 34,2 kilometr qapalı boru xətti, 142,9 kilometr latok, 930,6 kilometr isə torpaq məcralı kanallardır. İdarənin xidməti üçün 4004 hidro qurğu, 78 ədəd isə hidro post fəaliyyət göstərir. Suvarma işlərinin də həyata keçirilməsi üçün 15 ədəd nasos stansiya var ki, bunlardan da 4-ü üzən, 11-i isə stasionar stansiyadır. Üzən nasoslar əsasən Kür çay üzərində yerləşir. Cari il üçün əkilən pambıq sahələrinin vaxtında suvarıldığı üçün hazırda məhsuldarlıq yüksəkdir. Həmçinin payızlıq əkinlərin də bir çox hissəsi artıq suvarılıb.